Salam əziz tamaşaçılar. Bugün Xural TV bizim çox köhnə dostumuz həm də Azərbaycanın tanınmış bir ismi, tanınmış bir ailəsinin övladı Ulduz xanımla söhbət edəcək. Ulduz Həmidova. Yox, Ulduz xanım Məcid qızı. Ulduz xanım Məcid qızı. Və Ulduz xanım həm də Zakir Məmmədovun, Sərdar Həmidovun və İskəndər Həmidovun bacısıdır. Necəsiz olursan? Necə olarım? Dörd qardaşım bacısına oturmuşam. Allah rəhmət eləsin, amma dünyanın işi də budur da, insan gəlimli, gedimlidir. Hə, Nofəl hələ gənc yaşlarından rəhmətə getmiş. Bəli, 30 yaşı var idi. Bacımın da 30 yaşı var idi rəhmətə gedəndə. Nofəldən sonra? Bəli, Nofəldən sonra. Sonra da bunlar. Allah hamısına rəhmət eləsin. Ölənlərimizə. Necə qalıb xatirələrinizdə? Siz çətin ömür yaşayıbsınız. Həm də əziyyətli, eyni zamanda şərəfli bir ömür yaşayıbsınız. Həm qardaşlarımız bir nazir bacısı olubsunuz, icra başçısı bacısı olubsunuz. Sonra o birisi prokuror. Prokuror, bəli, Zakir mənim. Ondan sonra məhbus bacısı oldunuz. Həmin adamlar, həm icra başçısı Sərdar Həmidov, həm də nazir İskəndər Həmidov həbsdə oldu. Nə fərq oldu, necə gəldi, necə keçdi? Vallahi qardaşlarımın üzündən elə türmələrin qabağında keçdi ömrüm. Qobustanda o vaxt işləyən, yəqin ki, türmənin rəisi yaxşı xatırlayar. Elə vaxt olub ki, gecə Qobustanda türmənin qabağında yatmışam. Amma qardaşlar bunu əl çəkməmişəm. Sərdar da yüngül kalonda idi. Elə vaxt olurdu ki, Sərdarın yanına bir gündə iki dəfə gedirdim. Çünki Sərdar tələbkar idi. İskəndər Ramama yazdığı gəlirdi. Deyirdi ki, gəlmə. Siz gedib gəlirdiniz, Ulduz xanım? Bəli, mən də gedib gəlirdim. Bir də ildə bir dəfə yoldaşına icazə verirdi getməyə, onda mən aparırdım. Mənlə gedirdim. Amma mən əlavə həftədə bir yol gedirdim qardaşlarımın yanına. O vaxt Aydın Qasımov idi, türməyə buraxan. Allah onun atasına, anasına rəhmət eləsin, özündə sağcısa, torpağı sana ömür versin, ölüşdüsə də yenə də Allah rəhmət eləsin. Sağdır Aydın Qasımov, penitensiyar xidmətin rəisi idi da, general Aydın Qasımov. Mən çox hörmətindən, çox. O, siz tərəfdə də deyirsən, o vaxtı Bərdədə mi, Tərtərdə mi işləyirdi? Yox, tanımırdım, mən axı Kəlbəcər dolmuşam. Mən Kəlbəcərə gəlin getmişəm, orada dolmuşam. Aydın Qasımov sağdır. Amma mənim xəbərim yoxdur, sağ. Amma hörmət eləyirdi. Hörməti də mən heç vaxtı yadını çıxartmıram. Məni də tuturdular bir dəfə, İskəndər Sərdar Həmidovun bacısı olduğuma görə. Mənə şər atdılar ki, Ramil Usubov çağırıb polis rəisini, Nizamiyyə demişdi ki, İskəndərin bacısını çağırın, danışdırın, dolaşdırın, tutun. Ramil Usubovu bir də İskəndər Həmidov gəl həbs olunandan sonra, bəli, deyəm? Qardaşlarımı həbs olandı. Orada Bəxtiyar Vahabzadə dolmuşdu, prezident yanı müşavir olmuşdu stolun başında. Bəxtiyar Vahabzadə demişdi ki, qardaşlarını tutublar, indi də bacısını danışdırırlar. Çağırınız, özünüz qəbul edin. Heydər Əliyevə demişdi. Heydər Əliyev demişdi ki, yox, mən çağırımı onu danışdırsam, gərək qardaşını buraxam. Hamı onun haqqında o qadın müsbət danışır. Bəxtiyar Vahabzadə demişdi ki, Nur Kündəsidir. O da demişdi, Nur Kündəsidir, geçsin otursun evinin altında, İskəndər Havaq yola gələr, bağışlanmasını xahiş edir, onda da bağışlayarıq. Sizi özü qəbul eləmədi da? Qəbul eləmədi. Hə, amma deyib ki, qəbul eləsəm, gərək buraxam. Buraxam. Elə o sözlə bir kəlmə demişdi ki, Ramil Usubova, bu İskəndər Həmidovdan, bunun bağışlarından nə istəyirsiniz? İki qardaş türmədədir, bəs eləməyib, indi birini də tutmaq istəyirsiniz.
O cümle məni xilas elədi. O cümlə qoymadı ki, məni aparıb türmüyə salalar. Yoxsa tutacaqdılar? Bəli, tuturdular məni. KKB-dən də adam göndərmişdilər. Çaddan da, bu nazirlikdən də. Onda siz Göygöldə yaşayırdınız da, xanlarda? Bəli, xanlarda yaşayırdım. Məni çağırdılar nazirliyə. Getdim, məni nazir danışdıra. O vaxtda Nizami Ocaq idi? Nizami Qocayev. Hə, Qocayev haradasa orada işləyirdi. Gəldi mənə apardı, dedi ki, nazir səni danışdıracaq. Dedim, getdi nazirə deyin ki, o stolda mənim qardaşım oturubdu. Məni ora çağırıb danışdırmasın. Danışdırır, gəlsin burada danışdırırdı. O da gedib demişdi, Ramil Usubov da demişdi ki, lazım diyor, gəlməsin. Mən danışdırmayacağım. Amma Heydər Əliyevin o sözü məni xilas elədi, elə bir türmədən çıxartdı, o cür məni xilas elədi. Mənim qardaşlarımın heç bir günahı yox idi. Mənim qardaşlarımın günahı var idisa, bunların da bir toy sarayı olsun, bunların da bir dövlət büdcəsi olsun, aparıb xaricdə gizlənən, bunların da artıq əksik şeylər olsun, milyonlar, neçə min torpaq Ramiz Mehdiyev əyağındadır. Ramiz Mehdiyev nə iş görür, Azərbaycana hansı xeyir verirdi? Çıxsın ortaya desin, mən filan şey eləmişəm. Hektar yarım yox, 7 hektar torpağı götürür ki, mənimkidir. 100 hektarlarla, hə, ne? Arvadı ermənidir ona görə, onun arvadını İskəndər aparıb içəri salmışdı. Oh. Bəli, 4 gün içəridə saxladı. Oh. Hə, ona deyil, mən yalan olsa deyərim, nazir hələ olmamışdım, nazir olan ayı, həmən ayı. Dəqiq, niyə? Dəqiq, dəqiq söz eləmişsən. Demişdi ki, erməninin burada bir işi yoxdur. Ermənilər çıxsın, geçsin. İskəndər bütün erməniləri qovaraya qatmışdı. İndi hamısının arvadı erməndi, gəlib başarısına qoyub oturub. İndi heç axtarın yoxdur. Amma mən olan farklı deyirəm. Sərdar gedirdi Bakıya, iş dalacaq. Mən də gəlmişdim Sərdar gələ. Mirbəşirlər yürüdü, tərtərilər. Mənim yanıma ki, ay haray. Sərdar haradadır, biz erməni qovur. Qapanlıdan erməni qovur. Sərdara zəng elədim, yoldan qayıtdı düz Qapanlıya. Nəcibədin Sadıqovun üstünə zat dirəmişdi ki, avtomat, erməni buradan çıxmasa sən öldürəcəm. Nəcibədin Sadıqov da çox həddindən artıq bilikli zad idi. Zabit. Zabit idi. Elə getdi, vuruşdu, çıxartdı ki, tərtərdən erməniləri çıxartdı. Ermənilər çıxdı, getdi, tərtər yenə də boşaldı. Həmin tərtərdə indi Sərdarın oğluna deyirlər ki, buralar sizin deyil. Və o torpağı Sərdar saxlayıb. Evinin onu. Həyatını deyirlər ki, hə, sizin deyil. Və o icra başçısı gələk otura fikirləşək ki, mən də bir gün çıxacam. Onda xırı nə olacaq? Tanıyırsınız mı o icra başçısını? Yox, istəyirəm. Vallahi heç tanımıram. Heç, tanımaq da istəmirəm. Mənim qardaşımı hürmət qoymayan adam niyyəti tanıyım. Sən gündə 10 dəfə zəng eləyib, deyirəm, gəl yanıma. Elə bilirsən, hamı çağırıram. Mən bir nəfər adam da çağırmıram heç. Keçən dəfə mənlə siz intervyu aldınız, o intervyudakı səhv bir cümlə gedibdi. Ona görə bütün Azərbaycan xalqı məni bağışladı. Hansı cümlə? Ağlım başımda yox idi, xəstə idim, yadınızdadır. Hə, hə, narahatım. Onda mənə sual vermişsiniz ki, İskəndər Həmidov haranı qutarıbdı? Mən də demişəm, tarix fakültəsini. Heydər Əliyev tarix fakültəsini qutarıb, o qalıb yadımda. İskəndər həmi... Hüquq deyəsən qutarıb, ha? Bakıda təzə xəstəliklə qədər sözlər yadımdan çıxdı. Rahat olun, belə rahat, sərbəst. Polis məktəbində, məktəbini əla bitirdi. Akademiyasına, polis akademiyasına? Yox, polis məktəbini əvvəlcə. Əla bitirəndən sonra getdi. Polis Akademiyasına girdi. 2 il oxudu, oradan imtihan verdi, keçdi Lomonosov adına universitetə, qırmızı diplomla qutardı. Moskvada? Bəli, Moskvada. Aa, İskəndər və Lomonosov adına? İskəndər Moskvada, Sərdar Moskvada, Zakir Moskvada. Bircə Nofəl Bayşı ölmüş. Moskvada yox, Kazanda qutardı hüququ. Hamısı hüquqi oxudu, ta təxminən də. Mən demişəm ki, mənim qardaşlarım hüquqi qutarmalıdır. Arvadlar da həkim olmalıdır. Qulağın hamısına siz analıq edibsiniz, elə mi? Bacımın əlində də vardı, mənim də əlimdə var idi.
Ama bacım yad yeri geçmişti Yevlağa. Ona göre kardeşlerime açık hürmet eləyə bilmirdi. Mən Kəlbəcəri getmişdim, orada mənim atam 20 il işləmişdi, bizi tanıyırdılar. Bilirdiler ki, biz hansı kişinin uşaqlarıyıq. Ora gedirdim mən, kardeşlerim gəlirdi, bacımı göndərdiyində bölürdüm, özüm verdiyimi də bölürdüm, gedirdiler Bakıya. Ama kurtarandan sonra məktəbi gəldiler ki, bizi evləndirin. Özler oradan Rus, nə bilim, nə gətirmədilər. Gəldiler ki, bizi evləndirin. Rus getirmek isteyen var idi mi? Yok. Sizin korkunuzdan getirmek istiyorsunuz. Qəti, Allah'ın da olsun. Hiçbirisi. Yani hamısını hem Zakir, hem Serdar Bey, hem de İskender Bey. Üçünü de siz evlendiririz. Dördün de. Nofel de. Ha, Nofel evliydi, değil mi? Ha, Nofel de. Nofel elçi gedende atam bir dostu vardı. Şehir yazmıştı. Şehir yazmıştı. Yazmıştı. Bugün ben atamı əvəz edirəm. Böyük kardeşim ilki gedirəm. Məsuliyyətim ağırdır bugün. Çünkü öz atamı əvəz edirəm. Böyük kardeşim ilki gedirəm. Mənim ilki getməyimi şiir yazmışdı. Yazmışdı, hə. Həmişə hürmətlə dolandıq. Bəyək bazı sual verdi. Olursan, razı qaldınız mı? Bax, gəlinlərimizdən, kardeşlerimizdən. Mən özümü tərifləmək üçün demirəm. Olduğunu deyirəm. Çünkü bu, hamı qulağa sıçraq, değil mi buna? Mən kardeşim arvatlarının birini xətrinə deyib buradan orada otur deməmişim, nə bir gecə onların yanında yatmamışam. Nə bir gün, bir sıxı onların yanında qalmamışam. Bax, nə tər oğlum kimi, oğlumu da ayırmışam. Birci oğlum var, oğlumu da ayırmışam. Üzə çıxartmayandan sonra gəlin niyə dillənsin? Ana öz vəzifəsini başa düşməlidir. Mən anayam, oğlumu narahat eləməyim. Də qiyvət qıranda oğlağı bezir həyatından. Ona göre de oğluna göre, hem geldiğine göre, hem balalarına göre stupkıya hemşe gitmezsin. Ben hiç çabuk hiç kimi xatirine değmemişim. Hiç çabuk. Ona göre ki, xatirine deyende, benim bir nenem vardı, Seyidi de özde çok ağırlar vardı. Deyirdi bala, ben gülüz yazıram. Ay falan gelin bunu elədi, falan gelin bunu elədi, falan gelin. Gece yazan yaman olur, gece arvatları pozur benim yazımı. Ona göre hiç kimin erinden arvadına, arvadından erine danışma. Çünkü onlardan birbirine yakın adam yoktu. Gündüz yatsan da gece pozun şeyler. Allah hakkı ile değil. Maraklı, maraklı mesele. Siz onu bildiğinize göre de demediniz seçme işine, öyle mi? Ben and içerim ki, ha, kardeşimin elisi oldu ki hiç onun evinde kalmadım. Bir gecə yatmadım. Aşağı yuxarı gedirdim, gəlirdim də Kəlbəcər, tərtər, Kəlbəcər, tərtər. Bir dəfə olsun içəri yusalım, ölüküm də demədim. Dedim, girərəm, bu bana qiymət qırar. Sonra ayrı adama, qiymət qıran hamıya qıra-qıra gedir axı. Sonra ayrı adama danışar, deyərlər, Ulduz xanım buradaydı, o danışdı. Yaxşısı budur, qaçım. Qaçırdım Kəlbəcəri. İndi də bacım mağlaq eləyir, deyir ki, elə söhbəti eləyirik, qutarırıq. Ulduz görür ki, kimdənsə gireyir yaşım. O saat söz salır ki, sağ ol, sağ ol, öpürəm səni. Da, o gireyə keçəndə orada nənəsi olmur da, orada nənəsi qalır. Mən də həyatı belə yaşamışam. Bəs qardaşlarımızla, bax, İskender bəylə, Sərdar bəylə, Zakir bəylə, Allah rəhmət eləsin, artıq hamısı dünyasını dəyişib. Nazir oldular, vəzifədə oldular, sonra məhbus oldular. Bax, onlar nazir olanda böyle bir nazir bacısı kimi hərəkət edilir. Ay toba, ay toba. Heç mən indi də başa düşmürəm nazir bacısı nətər olur, yox birisi nətər olur. Qəti, bir dəfə gördüm ki, Sərdar bunlara getmişəm. Sərdar qaça-qaça gəldi, dedi ki, Ulduz, tez burada evdəki şeyləri o birisinə daşıyın. Dedim mədə, niyə? Dedi, İskender gəlir, bizi güllənəyəcək. İskenderin hili xarakteri vardı. Ha, ki evdə nəsə var. Niyə evinizə təzə şey almışsınız, patrona verib mağa gətirməmişsiniz. Bizi gülləliyərdim. Mən sırqa qulağımda, yüzük parmağımda getmişəm bunlara. Arvadı qaça-qaça gəldi, Ulduz başı çıxart, çıxart, çıxart qoy cümünü. İskender qoymur, deyil, hərəkət eləyək. Deyirdi ki, xalq qırılır. Orada uşaqlar qırılır, mən heç nə lazım deyil, patrona verin, aparın, verin onları.
İskəndərin təbiətini bilməm, siz bilirsiniz, bilmirsiniz. Təxminən bilirəm, rəhmətliyinə, bəli, dostluğumuz vaxtlar oldu. Tutulan günü xonasında oturmuşuq, divar uçdu, töküldü üstümüzə. Gökşənin arvadı da bizlə bərabər orada idi. Zadı neyi? Kim idi? Allahdanlar çıxartdılar, güllələtdirdilər qılçasından. Mahir, bir də Mahir Cavadov. Hə, Cavadov. Rövşən Cavadov. Rövşən Cavadov. Onun arvadı idi, bir də biz oturmuşduq. Zeynfira xan. Hə, divar uçdu üstümüzə. Kafirlər qovdu uçdu üstümüzə. Amma indiki nazir, andı çift deyirlər ki, Rabil Qızıldan qoydurubdu zanın. Çoxun evindəki unitaz da qızıldı. Hə. Hə, deyir ki, amma İskəndər bilir. Stəkan, nərbəki, çəngəl, bıçaq, hamısında qızıldı. Doğru ki, yox, ölməyir, şey olur, sən Allah, mən sual verirəm eləsə. Siz dünyanı görən adamsınız, siz hər şey, həyatın hər üzünü görübsünüz. Bəli. Siz əslində demərsiniz, bu adam, bu var, bu dövlət, Türkiyədə nə lazımdır? Türkiyədə bir varlı kişi olub, çox varlı. Ölüm əyağın deymiş, oğlunu çağırıb, yanına deyib, oğlum, mənim sağ əyağıma bir tay coraq geyindir. O əyağım çox ağır olubdur. Deyir, atona mənə şeydir ki, kişi ölür. Öləndə oğlan əlində coraf yürür buna da giydirə. Mulla deyir, əl saxla. Deyir, Quranda heç şey yazılmıyım, olmaz. Deyir, atamakı deyibdim onu, mən nətər eləyib. Deyir, atan nə dedi? Deyir, atan belə dedi. Deyir, onunla ötürü deyib ki, sən dünya malı belə tutmayasan. Yəni ki, dünya malı bu dünyada qalan şeydir. Get nəyin varsa payla. Mən tez öldüm, paylaya bilmədim, git payla. Onun üçün deyib ki, bir corabı mağa qıymadılar deyidirəm. Get belədir. Həmişə bu Erdoğan'da bir sözü var, deyir ki, mənim kəfənimə cübbü qoymayacaqlar, ora pul yığam aparım. Kəfənin cübü olmur. Düz deyil də. Bizimkilərin imkanı olsa ona cübbü də tikdirərlər. Yaxşı prezidentdir. Erdoğan? Hə. Azərbaycan acından ölür, dizin qoyub yerə ağlayır. Yaxşı prezidentdir ki, bunların varın devletin yığıb vermir bu dolana bilməyənlərə də. Özləri yıxsın, versin. Gərək prezident davı eləyələr. Özləri gətsin, desin ki, o vaxt götürmüşlüyük, qələt eləmişlük. İndi birlik say, bu acından ölənlərə paylayır ki, Bakıdır. Varlı adamları deyirsiniz daha ki, hamısı kullarını gətirməlidir. Bəli, varlıları deyirəm. Bunu prezident eləməlidir, özləri qansın, başa düşsün, Türkiyədə görülsən nə qədər qızıl yığırlar. Bu xəstələri malcı üçün, belə çox bir belə qızıldır. Baxırsınız o verilişə. Var, hə, bəzi verilişlər var. Bizdə deyiləsinlər də, bunlar geçsin, qızılların, pulların töksün. Bunların dədə babası qızıl görmüşdür. Amma olsan, özümüzün də pulumuz çox idi, o pulların bəs... O neftdən gör, nə qədər, neçə yüz milyardlarla pul gəldi. Amma onu da xalqı xərcləmədilər axı. Hə, bax, o günahdır. İndi bu cəmaat yığılsın, tutaq ki, mənim bir ton qızılım var, mən aparım, verim. Axı, mən haradan bilim ki, bunu da millətə verəcəklər? Heç bu pandemiya dövründən necə keçdiniz? Mən... Millət 190 manatın ortaq çıxardı. Yaxşı yemədiyim gün olmayıb, bunlardan yardım almamışam. Yalan deyə bilmərəm sizə. Vermədilər. Gətirdilər, verdilər də mən götürmədim. Ha, yəni, amma gətirdilər. Aparsınlar, imkansızlara versinlər. Mənim imkanım var, dolanıram, biri nəyim var, bir qoyunum var, dolanıram, bu cəmaat da acından ölsün. Allahın da uzun uşaqların yanında aç, gəlib yemək istəyənlər var. Adam baxanda qorxur. Cəmaat acdır. Prezidentə kömək eləsinlər, gətirsinlər. Nətər Türkiyədə yığırlar, qızıl pul. Elə yıxsınlar, prezidentə də deyilsinlər, iki adam çar paylatdır. Elə bunlar yığmaq. Yığdıqda bə, koronavirus fonduna nə qədər pul yığıldı? Heç onu bilmədi, o pul haradan gəldi, hara gəldi. Hacı Zeynal Abidin Tağıyevin varı, devləti, qızılı kimə qaldı? Millətə qaldı. Bəli, millətə qaldı hamısı. Oxuduğun oxudu, saxladığın saxladı. Məni aparsın, oxudursun prezident qabağında. Desin, sən danış, sual verin, mən də qulaq asın. Mən xalqın vəziyyətini və özümün nə günə qoyduqlarını, oğlumu, qızımı qovarağa qatdıqlarını, hamısını mən prezidentə danışım. Onda ölçü götürüşük. Prezidentin yanına buraxmırlar axı.
heç kimi. Prezidentinə gedib danışasan. Mənim 80-ə yaxın yaşım var. Özüm də prezidentinə düşmən zat deyiləm. Onun da prezidentin dayısı bizim evimizin ən yaxın adamı olubdur. Gəlib eləmi evinizə əzizləyib? Bəli, evimizə gəlibdi. Səhiyyə naziri idi onda. Siz xatırlayırsınız, yoxsa sizdən də əvvəl oldu? Yox, məndən əvvəl deyildi. Məndən əvvəl deyildi. Xatırlayıram, tam elə yox, amma xatırlayıram. Yəni siz prezidentlə görüşmək istəyirsiniz? İstəyirəm. İstəyirəm, mən özümə görə yox, xalqa görə. İstəyirəm də amma ki, televizorda bax, bax, cadı da çək. Deputatı da bil kim olmalıdır. Qoca kaftarları yığıb ora, hamısı deyir ki, uğurra pul verir. Nə qədər maaşlar hələ zav verirlər o maaşı. Maraqlıdır. Prezident deməli, bilməzsə qoca kaftarlar. Hə, hamısı elədir, hə? Yox, mənə maaşlar vermirlər, sağ olsunlar. Məndən almasınlar, mənə heç nə vermirlər. Amma mən prezidentin yerini olsam, səni götürüb saray cadıqı eləyərəm. O saraydakı çox filmişlər yığırdılar orayı. Bax, aparıb qoyaram ora, deyərim, burada otur. Harası səhv, mən danışanda harası səhv soranı düzəldir. Oldu xanım, amma biz də saraya getdik. O zaman biz bu xalqın problemlərini deyənməriyək. Niyə? Deyə bilərik mi sizcə? Lap yaxşı deyərik. Xalqın problemlərini deməklə adam öldürürlər. Yoxlasın, görsün, düzdür, yalandır deyirəm. Yalandırsa uzatsınlar, başımı kəssinlər, razıyam. Düzdürsə də hələ bir kürəyimə vursunlar, çox sağ ol deyirsinlər. Bax, neynir Ramiz Meytiyev o boyda torpağı? Neynir o birisi o boyda torpağı? Neynirlər o boyda toy sarayları, o boyda mağazinlər? Nələrinə lazım? 50 villa, 100 villa. Bəli, əli. Kim aparıbdır bu dünyadan, onlar şəllənir. Bunların cüvi də yoxdur. Mən demişəm ki, qaynənəm öləndə. Dedim, əşi, bunu bir dəspatanı qoyulur, ha? Orada üzləşməyə gedəndə geyinsin, geçsin. Valla. Çox o qədər dav eləyirdi, yedi gəlin, yedi gəlinlə. Deyirdim, ona paltar qoyun, orada geyinsin, geçsin, dav eləsin. İndi mən də bu yaşımda çox şey bilirəm, çox şey görmüşəm. Afarsın, otuzdursun, desin, onu tapın, gətirin. Onu mən tapmaq üçün də gərək səni tapalar, çünki o dolama-dolama yolları. Valla, prezident istəsin sizi tapmaq, bir saatin içində tapar, heç bir problem yox. Yox, mən deyərim ki, əvəzi məlum məni tapar, bir yol yerimi bilir. Mən düzü nədə onu danışırım, yalandan o havaya yürür, Nəcməddin neyini yivay balıqsa. Soruşan yoxdur. Nəcməddin haqqında da bir ümumi belə bir rəy formalaşıb da oldu sami. Yəni millətdə bax belə bir rəy formalaşıb ki, bu Rusiyanın adamıdır, bu belədir. Valla Kərbəcərin son günü. Hamı qaçıb. Nəcməddin gəldi bizə köməyə. Mən sizə elə bil İskəndərlə danışıram, elə cavab verirəm. Axırıncı dəqiqə heç kim ora girməzdi, görürsən. Heç kim. Bu kişi girdi ora, bizi oradan çıxartdı. Ondan sonra közünə tər çıxdı, nağardı bilmədi. Yəni, axırıncı günə qədər deyirsiniz? Axırıncı dəqiqə. Nəcməddin orada olmuş. Hə, orada məni onlar çıxartdırlar. Mən qalmışdım burada. Belimi canım yaralanmışdı, qalmışdım oralarda. Qardaşlarım da qaçıb getmişdilər. Elə yazıqları öyrənətən dedim ki, məni qoyub qaçmışdın. Valla. Bax, ümumiyyətlə, bu, bilmirəm, ictimai siyasi həyatı müşahidə edirsinizmi? Hə, eləyirəm. Son, bax, son vaxtlar baş verənlərə necə baxırsınız? Bunların çoxunu siz tanıyırsınız. Bəzi icra başçıları var. Elə mən özüm fikirləşirəm ki, qardaşım İskəndər hamını yaxşı deyirmiş. Elə proqnozu mən deyirdim ki, danışdıqca deyirdim ki, and olsun Allah. Amma düz deyirmiş. Proqnozu düz verirmiş. İlham Əliyevin babası Əziz Əliyev mənim atamın ən yaxın dostuydu. Ən yaxını. O daş nə Dağıstanda işləmişdi, nə müharibə. Dağıstanda işlədi. Özü də plen olmuşdu. Çiyinin açırdı, deyirdi, gəlin damqalının çiyinini öpün, damqasını. O qədər onu çox istəyirdi. Heylə bir kişinin oğlu, mən inanmıram, hepsi oğlu, o haradasa göstərməlidir. Şirliyini haradasa göstərməlidir. Allah eləsin, göstərsin. O Ramiz Meytiyevi ki, doğuşa doğuş ora gətirdi yanına.
O İskender dağ çəkmişdi, bana ləzzət verdi. Ramiz mi dağ çəkmişdi? Hə, Ramiz Mehdi. Buyunuz qayırmışdılar internetdə. Hə, arvadını da şəklini vermişdilər, o ermən arvadını. O ermən arvadını da tutmuşdu İskender. O bak, sonra bizlə onun davasını eləyirdi. Ramiz Mehdi İskender Həmirovla onun mu davasını? Hə, onun davasını eləyirdi. Ayrı bir dava, arvadının davasını eləyirdi. O da deyirdi ki, arvadını göndər Ermənistana. İskender. İndi vallahi hamı hazır açıb ki, mən prezident olurum. Mən belə şey işitməmişdim indiyədən. Mənim qardaşımın 2 il müxalifəti oldu. Bir dəfə demədi, mən prezident olacağım. Deyirdi, mən prezidenti istəmirəm. Özünü yaxşı bilirsiniz. Mənim lazım deyil prezidenti. Mənim lazımdır, xalqım yaxşı yaşasın. Allahın dostun onlar imkan versəydilər, cəmaata pul paylayardılar. İndi o da Heydər Əliyev kimi böyük bir siyasətçinin oğludur. Əziz Əliyev kimi bir kişinin nəvəsidir. Zərifə xanım Əliyeva kimi bir qadının oğludur. Gərək o göstərsin də, bir özünü göstərsin, biz də görək. Biz də elə onu istəyirik də. Gərək siyasi məhbuslar buraxılsın. Gerek. Bak şimdi öyle sevindim ki oğlanı bıraktılar. Tofiq Yaqubovunu. Hə, Tofiq Yaqubovunu. Çok sevindim ki onu bıraktılar. Yaxşı oğlandı özlü. Qarabağda döyüşübdü. Onun haqqı var, Qarabağdan danışa. Burada pul yığanların heç birinin haqqı yoxdur. Bak benim özüm, dokumentleri acığımı tutdurdum, turladım. Müharibədə iştirak elədim, mən müharibə iştirakçısı verdilər, müharibə 50 vermədilər. Özüm də 50-ləm, birinci qrup 50-ləm, bir tərəfimdə heç işləmir, danışırım da özünüz görürsünüz. Vermədilər sizə? Vermədilər. Vermədilər, neçə dəfə yazdım, Nəcməddinin yanında mən müharibədə iştirak eləmişəm. Nəcməddin Sadıqovun yanında müharibədə iştirak eləmişəm. Və gedib ordudan meyitləri götürüb gətirmişəm, Kəlbəcərdə yıldızdırıb yola salmışam. Hər işi mən eləmişəm. Mənə vermədilər. Müharibə iştirakçısı verdilər, 50 yox. Vermədilər. Çəkdiyim zəhmətin bəhrəsini adam istəyir görsün də. Görmədim mən bəhrəsini. Siz bu əlilliyi də elə o dövrlərdə mi oldu yoxsa? Kəlbəcərdə aldım, yıxıldım. Bəli, vertolyot stansiyasında yuxarıdan aşağı arxası qatda yıxıldım. Baxdılar ki, göyərifdir. Mən dedim ki, keçib gedər. Sən demə qan sızmışmış. Onurğa sütunu. Onurğa sütunu. Elə o qan sızmada məni yıxdı yerə. İndi getmədiyim yer qalmayıb. Hər yeri oğlum aparıbdı. Deyirlər, oranı gərək operasiyalar, onu da 99% ölümdür, 1% sağala bilər. Mən deyim, elini yaşayıram, yaşayayım da niyə gedim üzüm doğratdırım. Mən... Neçə ildir artıq belədir? 12. 12 il. Hə, 12 ildir. Eynələr eləmədim, nə 5 dənə şəhid meydini çıxartdım, nələr eləmədim mən, nə qədər uşaqları qorudum sərhəddə. Heç birinə qiymət qoyulmadı. Heç birinə. Yəni dövlətdən və ya dövlətin hansısa qurumundan bir arayalar, axtaralar, bir maraqlanalar. Hələ Nəcməddin Sadıqova məktub da yazdım. Nəcməddin Sadıqov eyni əvəz müəllim. Deyirsən qardaşım Nofəldir. O qədər oxşuyur ha. Birinci dəfə görəndən dedim ay İskəndər, istəyirəm ürəyimi çıxardan buna verəm. Nofəl hardan tapıb gətirmişsən? O cür oxşuyurdu. Sizlə də yaxşı olub İskəndər bəylə? Yox, mən onu hiç görməmişdim, mən Kəlbəcərdə idim. Yox, Sərdar bəylə, ona görə deyirəm, yəni onlarla yaxşı münasibətləri olub. Yaxşı münasibətləri var idi, amma o hükümət adamı idi. Hükümətin adamı idi. Olursam, amma deyirlər Rusiyanın adamıdır, nə bilim. Vallahi mən heyli şeyləri... Bir qardaşı, nə bilim, güya haradasa işləyir filan, belə bir sözlər, söhbətlər. Deyirlər Ermənistanda güya qardaşı işləyir, mən inanmıram ona. Çünki Sərdar qoymazdı yaxınına heyli adamı. Ona görə deyirəm, ayrı səbəbdən yox. Amma nə olsun, hamısı haqqında söz deyirlər. Ki, ay Rusiyanın adamıdır, ay Putinə bir vedra qızıl apardı. Nə bilim, hansına inanıq, hansına inanmıyıq. Gəx deyirlər, Ramiz Mehdiyev Amerikanın adamıdır, gəx deyirlər, Rusiyanın adamıdır. Gündə bir yer danışırlar. Görür, hər anın adamı çıxır. Hər anısı adamıdır, də.
cemaati. Ama siz dediğinizden belə çıxır ki, siz yani Nəcməddini belə pis adam kimi tanımıyorsunuz. Yox, ben pis adam kimi tanımıram. Nəcməddini vuruşan, qoçaq, iyid bir insan kimi tanıyıram. Tərtəri Nəcməddin saxladı mənim qardaşımla, Sərdarla. Sərdar onu güllə ilə vururdu, əgər qabağa yerinməsə. Qorxusuna qabağa gedirdi. Sürət sonra gəldi də, ailəmi qatda qarışdırdı. O Nəcməddin Sadıqov yaxşı zabit kimi. Sürəti necə, elə adını çəkdiniz, necə adam kimi tanıyırsınız? Sürətli də bizim kirvamızdır da. Oh. Valla onun atasını məni daim tutmuşdu. Sürətin atasını? Bəli, Davud. Davudu sizin dayımız? Bəli, bizim dayımız İsmail Muradov. Aa, o bir dəfə o cəbhə hökuməti vaxtı konflikt yaralanda İskəndər Həmirov ona görə getdi barışdırar da, hə, deyirlər ona ki, kirvə, hə. Hə, yox, gəldilər onlar mənim yanıma, mən barışdırdım. Mən İskəndərə dedim ki, yerə uşaqlarından eyibdir, uşaqlar gəlibdir dağdan, atalarının yanına. Kim gəlmişdi sizin yanınıza? Mənim yanıma Vaqif, öldürmədilər. Aa, o Gəncənin necə başçısı olan? Bax, buradan qarın içində gəlmişdi. Niyə? Dedi ki, Sürət narkotik maddə gətirirmiş Sürət. Bu da İskəndər də tutdurubdu, Vaqif gedib yanına qəbul eləməyibdi. Ondan sonra göndəriblər mənim yanıma. Mən də onlarla beraber getdim, hiç tanımırdım onları. Düşdüm yanlarına getdim, indi görünə qoçaq adamam mən. Qoran. Düz Vaqifin deyiləmi, İskəndərin yanına. Qardaşım İskəndər. İskəndər sonra... Nə gəzirsən burada, nə gəzirsən, dedim mən gəlib Vaqif gətirirdi. Bir tabut narkotik maddə tutmuşdu. Allah Allah, onu da Sürət gətirirmi? Yox, elə Vaqif özü narkobaron deyirlər, nə deyirlər? Vaqifin özü gətirirmi? Hə, Vaqifin özü narkobaron olubdu. Düz söz deyirəmi mən sizə. Sonra bəs neyə edir İskəndər bəy onda? İskəndər bana dedi ki, əgər onlardan bir dənə qəpiyə alsan manat, ya bir dənə bir manatlıq pul alsan, Allah sağ qənim olsun. Mən də inşallahsa da duyuldum, hiç ondan sonra yaxında durası duyuldum. Dedim, dəlliyi tutup qadın alım çıxın gedin. Dəlliyi tutmuşdu, az qalırdı məni partda da. Mən də sözümü dedim. Dedim, bu maraqlı məqamdır, maraqlı məqamdır bu. Dedim, hayır, danışma. Yəni, Sürət Hüseynovla sizin bir təxminən elkirvəlik qan qohumluğu kimi işləyir. Hə, eləndi. Mən onun dədəsinin yaşında, üçündə, yedisində, qırxında hamısını durdurmuşam. Hətta məhkəməsində də gedib oturmuşam. Məhkəm olandı. Sürətin məhkəməsində. Hə, Sürətin məhkəməsində. İndi bu son vaxtlar müsahibələr filan verdi. Bilmirəm, baxdınız mı Sürətin müsahibələrinə? Yox. Hə, maraqlı müsahibələr verdi. Nə deyir, nə olur? Elə o müharibə tarixinlə danışdılar. Dedim, əgər baxsaydınız sizin bəzi fikirlərinizi. Yox, indi fikirlərim olardı da, nə sual verirsiniz, bilmədiyimi deyəcəm, bilmirəm. Ümumiyyətlə, müharibə haqqında geniş söhbətlər oldu. İstər Rəhim Qaziyev ilə bağlı, istər digərlərlə müharibə, bağlı müəyyən fikirlər dedi. Sürət Kimov idi ondan, Rus generalı ilə dostu. Şerbak. Şerbakla. Ona görə bütün silahı gətirib yığmışdı yanına, Sürət. Yanına yığanda İskəndər ona, mən Moskvadan gəlirdim, həkimlə gəlirdim. İskəndər ona zaddı, padarkalar almışdı yazı masası üçün. Elə xətirini istəyirdi. Sonra o çəkildi qırağa, ordum da çəkdi qırağa. Elə şeylər də mənim qardaşlarıma xoşlanır. Ordunun çəkdiyinə görə bunların arasında narazılıq oldu, büyük narazılıq. O da uşaq idi də, yoldan çıxartdılar. O hakimiyyətə gəlmək istəyən adam kim idisə, o hakimiyyətə gəlmək istəyən adam onların arasını vuruşdururdu. Vuruşdururdu, axırda da çıxartdılar, dedilər, get. İndi heç onlarla, ailələrinlə falan belə əlaqələrimiz, zadımız yoxdur, eləmi olursan? Getdim sizdə buraxılanda göz aydınlığına. Sürət buraxlandı. Sürət buraxlandı. Amma da sonra dedilər, Sürət gedib Moskvaya.
Da ona görə mənim əlaqəm olmadı. Mən də xəstələndim, əlaqəm olmadı. Zad ordadır. Camil Abdullayev. Hə, Moskvada. Yox, Bakı, Gəncədə. Orada balaca bir şey xaçıb özünə. Amma yaxşı qazanır. İndi də oradadır yoxsa? Hə, indi bax bu dəqiq oradadır. Bu, Camil Abdullayev gəlir Azərbaycana. Hə, Rusiyada olduğum bir onun Rusiyada bir araq biznesi var idi. İndi yəqin hə, Gəncəyə gəlir. Hə, yenə də araq bıraxır. Camil Abdullayevdəki mənim bibim qızı onlarda gəlindi. Camil Abdullayevgildə. Ona görə zəng elədim, danışam ki, görüm buradadır, yoxsa Moskvadan, de sizin kimi. Zəng elədim, özü cavab verdi. Salam, əleyküm və salamdan sonra dedi ki, olduğu kimi deyirəm, han, nöqtə, nöqtə. Bəs sən yoldaşın rəhmətə gedəndə gəlmişdim, yasa gələm. Uzaqdan baxdım ki, İskəndər oradadır, geri qayıtdım. Aa. Dedim, yasa gələn adam geri qayıtmazdı. İskəndər gülləliyəsi döyüldü ki, sən orada. Hə, qayıtdı, dedi ki, bəs niyə axıratan gedə bilmədilər? Çöldən gəlmişdilər. Çöldən gəlmişdilər. Ona görə axıratan gedə bilmədilər vəzifədə. Dedim, Zamil müəllim, ad boy verməz, sağ bir söz deyirəm. Onlar çöldən gəlmişdilər. Sən də samuqdan canavar otarmaqdan gəlmişdin, canavar otarırdın. Hansınızın vəzifəniz iki idi? Mənim qardaşlarım dedim, dədəmiz rais balkom işləyib, rais balkom uşaqlardı. Amma sənin dədən orada toğuruyur. Düz deməmişəm. Siz bilirsiniz onu o vaxtı, hər halda siz bilirsiniz. Yox, hey, güya ki, yahunu tanımırdım. Hamısını tanıyırdım axı mən bunları. Vaqif də bunları Orta Asiyada işləyirdi. Harada işlədiyimi bilmirəm, Orta Asiyada idi. Özbəkistanda? Hə, oradan pullu qızıllı gəlmişdi də. Pullu qızıllı gələndə pulunu apardılar, verdilər. Dedilər ki, bunu Gəncəyə icra başçısın boyun. Onun nə savadı yox idi yazılın. Nə də ki, Gəncənin icra başçısı balaca vəzifə deyil də, yekə vəzifədir. O da böyükləri vəzifəyə qoyuldu. Mən elə hazırlaşmışdım, gedib onun yanına balist sabahını oynarım. Bir də dedilər ki, Vaqifi Gülləyinə vurdular. Vaqifi köməkçisini... Hə, Zobiklə olar. Üç nəfəri. Dedilər ki, Gülləyinə vurdular. Da elə yoldan qayıtdım mən. Qayıtdım, sonra da iş açılmadı, bilinmədi kim vurdu, haradan vurdu, nə tər oldu. İndi yazırlar ki, güya prezident olmaq istəyən vurubdu, vurdurub. Da bilmirəm, düzü yalandı. Eldar da Gəncədə Naçan Günisə işləyib də, Həsənov Eldar. Eldar, hə, Eldar Həsənov. Mən yanına gedəndə həmişə deyirdim, deyim, bağışısı gəlir. Elə yaxın idi. Hə, o qədər. Deyim, başda gəlib, o dəqiqə durub yüzü çıxırdı. İndi Eldar Həsənovu da həbs elədilər. Mənim ürəyim ağrıyır. Ancaq bunu deyə bilərəm. Ona görə ki, o ağıllı adamdır. Bax, nə soruşmaq istəyirsənsə, yüzün nədir, bir var kiminsə gördüyündə, bir var yüz gözümlə gördüyündə. Mən çox istəyirəm ki, sizi prezident qəbul edəsin. Hə, mən də prezident istəyirəm. Mən çox istəyirəm ki, bax, məsələ, sizdən bu söhbətləri İlham Əliyev dinləsin. Bir hə. Abir çək. Bax, İlham Əliyev cavan uşaqdır, mənim oğlumla yaşıdır. İlham Əliyev görsün ki, mən səhv danışıram, yalan danışıram. Allaha and olsun, vəzifədən çıxanda heç kim adıma qayıdıb, üzün döndərib salam vermir, qaçır. Səni görəndə qaçır, amma vəzifədə olanda arı nə tərkişana gəlir, ha? Heylə hamısı gəlir sağ tərəf. Valla mən İlham Əliyevin yerində olsam, burada gələrim, yəni... Hə, batan, elə qəşək uranda düzəltmişəm. Hə, Erdoğan eləyir belə şeylər. Hə, bu deyiləsində. Erdoğan yolundan gedir, birdən görür, maşını saxladır, girir hə. Evə, elə ürəyim istədi, burada saxla deyir. Ya, buna deyən yoxdur, deyən olsa məni qəbul edir. Valla, deyən biz, bax, veririk, hə. Bizim verilişlərə də baxırlar, hə. Hər kəs. Hə, sizlə də görüş bizə çox xoş oldu. Çox sağ olun, çox, qardaşımdan sonra sizin bura gəlişiniz
mənim ürəyimə taqət gətirdi, qüvvə gətirdi. Ömrünüz uzun olsun. Çox sağ ol, ömrün uzun olsun. Ömrün uzun olsun, yoldaşın böyründə həmişə sağ olsun. Adamın yoldaşsız da çətin məsələ. Deyilir, mənim arxam dirəyim odur da. Hə, Allah canını sağ eləsin. Mən də olub adızıyam da. Hə. Əziz tamaşaçılar, qonağımız İskəndər Həmidovun, Sərdar Həmidovun, Zakir Məmmədovun, bacıları Nofəl Məmmədovun bacılarıydı, Ulduz. Nofəl Həmidov. Həmidov, eləmi Nofəl, hə? Bəli. Ulduz Məcid qızı idi. Ulduz xanımla biz keçmişə ekskursiya elədik. Həmişə Ulduz xanımı axtarırıq. Ulduz xanım bizim özümüzün əziz adamımızdır. Televiziyamızın o, əziz adamıdır. Həmişə Şahin iki tərifləyirlər. Axşam olanda prezident bir adam göndərsin, gəlsin Şahinin yerini mən göstərim. Gedib ardını tapsın. Şahin hansıdır? Mir Şahin. Mir deyirsiniz, bilmirəm. Mirdi. Adı elədir, Mir Şahin də. Elə Mir Şahin də adı. Bəli, Mir Şahin. Mən elə bildim Şahin də. Siz də baxın, Ulduz xanım bu yaşında bu ironiyası və sarkazm hələ yerində qalır. Dolu, bəli, Mir Şahin var abi. Mən... Haradadır ki yeri deyirsiniz, göstərsiniz, göstərin. Bu buralarda. Gəzdirdiyi şoförü var burada, bizə yaxın olur. Axı Mir Şahin İskəndərlə də dostuydu. Hə, İskəndər. Agil Abbas da İskəndərin şəkilini dörd yerə vurmuşdu kabinetində. Elə bilirsiniz, görməmiş, hə? Heykəlini də qoymuşdu deyəsən otağında. Onu görmədim mən, amma şəkilləri gördüm. Heykəlini otağından çıxardıb koridora qoymuşdu İskəndər Həmidovun büstünü. Onu da deyəsən Asif Mərzeli gəlib götürüb otağına qoymuşdu. O zaman o məşhur hadisə idi. Əslində Agil Abbas da elə Sərdar Həmidovla, İskəndər Həmidovla yaxşı münasibətlər çox olur. Yaxşı. Çox yaxşı münasibət idi. Amma onu da gördüm. Etibarsız mı oldu? Aşıq Sucayətin oğlunu çağırdı ki, işə qoyduram Agil Abbasını. Agil Abbas. Səbət daşımaqdan Gəncə ilə Bakının arasında qolu camam gətirdi Sucayətin oğlunu. Bir oğlu var. Agil Abbas onu bir işə qoydurmadı. Elə onu da insanlığını orada gördüm, da üzümü çördüm, getdim. Allah Allah, işə qoydurmaq üçün də buna Gəncədən Bakıya deyilsin səbətlər gəldi. Səbət daşıyırdı. Gözümlə görmüşəm, iyi. Mən gözümlə gördüyümü danışıram. Allah Şücayətə də, Bəhmənə də rəhmət eləsin. Deyirdi oğlanlarım, deyir ki, biz zadıq, poz qurduq. Və poz qurdu oldu, ay Agil Abbas, poz qurdu öldü, niyə gəlmədin? Ay Agil Abbas, poz qurdu öldü, niyə gəlmə onun uşağını bir də təsəlli vermədin? Uşaqların yaxasına poz qurdu asmışsın. Mən səni axtardım, hiç tapmadım, bax belə kişisən. Qoy, indi mənim çıxışımı qoyacaqmı? Gedəcək, hamısı gedəcək, ha. Oldu o kim. Gəlmədim Agil Abbas. Yox. Kişilərin yanına gəlib gəlməyib bilmirəm, mənə başsağlıq verildi. İskəndər mənim ürəyim idi. Biri var öz balanı böyüdəsin, biri var yad kişinin yanında öz ayrı evlat böyüdəsin. Mən qardaşlarımı böyütmüşdüm xalqın yanında. Mənə gəlib başsağlıq verildi. Başqa kimi gözləyirdiniz gəlmədi Ulduz xanım? Desəm ki, Eldarın özünü gözləyirdim, bəlkə də inanmazsın. Eldar buradaydı mı? Bura geldi mi? Yok, burası dedesi ölende geldi. Belki burada olsa gelirdi, belki bilmirəm. Zeng gelirdi, çadıra zeng geliyip. Ha, elədi mi? Ha, zeng geliyip. Baş sağlığı verirdi. Ama İskender'le onun dostluğu eliydi ki, gerek geliydi. Axır ki, sular dururlar bir gün. Hər şey aydın olar, heç də gizli qalmır. Prezident elə məni qəbul eləsin, özü ilə danışım. İnşallah. Qonağımız Ulduz Həmidovaydı, Ulduz Məcid qızıydı. Əziz tamaşaçılar, görüşərik.